Həməyə salam. Bu videoda CMS-dən, yəni onlayn yarış sistemindən istifadə qaydalarını izah edəcəm. Video əsasən yaxında olacaq Azərlil Cup-da iştirak edəcək 5, 6 və 7-ci sinif şagirdləri üçün nəzərdə tutulmuşdur. Və izaha keçməzdən əvvəl onu demək istəyirəm ki, az yaşda proqramlaşdırmaya maraq çox üstün haldadır və ümid edirəm ki, bu yarış sizin təcrübənizə çox böyük müsbət təsir edəcək. Həməyə uğurlar arzulayıram və gəlin keçək sistemlə tanışlığa. İlk öncə saytın linkinə daxil oluruq. Bu link 217.160.75.124 IP ünvanına bərabərdir və sizin e-mailinizə bu videonun linki ilə bərabər göndərilib. Ora daxil olduqdan sonra qarşımıza belə bir siyahı çıxır. Burada boz rənglə digər yarışlar göstərilir və onlar bizim köhnə keçirdiyimiz köhnə yarışlardır. Onlar hazırda aktiv değillər və bizə hazırda maraqlı olan Azersel Cup, Practice və Round 1 yarışlarıdır. Round peer yarışı ay 27-ci olacağı üçün biz hazırda praktika turu ilə özümüzü sistemə tanış edəcəyik. Praktika turuna daxil olduqda qarşımıza belə bir ekran çıxır. Burda sağ üstdə biz menyunun dilini istədiyimiz şəkildə dəyişə bilərik. Bizdə aktiv olan dillər Azərbaycan dili, ingilis dili, rus dili və digəri başqa dillər var. Mən Azərbaycan dilindən istifadə edəcəm və dili seçdikdən sonra sistemə daxil ola bilərik istifadəçi adı və şifrəmizi yazırıq. Bunlar sizin e-mailinizə göndərilir və daxil olduqdan sonra qarşımıza yarışın baxış səhifəsi çıxır. Baxış səhifəsində ümumi məlumat verilir və bizə qrafda belə bir mətn belə bir menyu var. Bu tam olaraq tərcümə olunmayıb, amma qısaca burada deyiyodur ki, yarış 3 saat müddətində olacaq və yarışsa başla düyməsinə basdıqdan sonra basdıqdan sonra bizim vaxtımız getməyə başlayacaq. Hazırda biz görə bilərik ki, yarış 25 iyun gününün sonunda bağlanacaq. Bu deməkdir ki, biz vaxtımızı indi başlatsaq, bizim tam 3 saat vaxtımız olacaq yarış eləmək üçün. Amma məsələn, biz 25 iyun axşam saat 10-da yarışı başlatsaq, 3 saat əvəzinə 2 saat vaxtımız olacaq, çünki yarış 25 iyun gününün sonunda bağlanacaq. Əm, Fiyaris burada baxış səhifəsinə əlavə olaraq sual-cavab səhifəsi var. Sual-cavab səhifəsində administratorla, yəni bizdən əlaqə saxlaya bilərsiniz. Sualınızı yazmaq üçün burada mövzu və mətnə qeyd edib, sual ver düyməsinə basırsınız və ondan sonra biz sizin sualınızı cavablandıranda sizə mesaj çıxacaq. Bundan əlavə olaraq burada sənədlər bölməsi var. Sənədlər bölməsində C++-ın standart template faylı, yəni dokumentasiyası mövcuddur. Bunu yarış boyu istədiyiniz kimi istifadə edə bilərsiniz. Burada dilin istifadə qaydaları haqqında yazılıbdır. Ondan əlavə olaraq bizim göndərdiyimiz həllərin hansı yarışı başladıqdan sonra göndərəcəyi mesajlarının izahı var. Məsələn, əgər həldə uğurlu kompilasiya mesajı almışıqsa, o deməkdir ki, bizim kodumuz uğurlu şəkildə proqrama çevrildi və sonra o proqram sistem tərəfindən icra olunur ə, icra olunmuş proqramın məsələn nəticə doğrudur mesajı alsaq, o deməkdir ki, bizim proqram verilmiş test üzərində düzgün işləyir. Nəticə doğru deyil gəlsə, o deməkdir ki, səhv, səhv çıxışa, çıxışa səhv cavab verir. Ə, daha istifadəçilərin gördüyü digər problemlərə əsasən icra üçün vaxt həddi aşılır və execution child əsəiz də daxildir. İcra üçün vaxt həddi aşdıb o deməkdir ki, proqram verilmiş zaman limitini keçir. Yəni məsələn, kod əgər 2 saniyə ərzində verilmiş test üçün cavabı tapa bilməlidirsə, əgər 3 saniyə istifadə edirsə, bu mesaj istifadəsiə göstərilir və həmin test düzgün sayılmır. Gərək bizim yazdığımız həllər optimal olsun və verilmiş zaman limiti ərzində ə testlərə cavab ə, tapa bilsin. Execution child is a program xətası deməkdir. Bu daha çox C++ dilində baş verir. Ə, bu o vaxt baş verə bilər ki, siz proqramda undefined behavior, yəni təyin olunmamış bir proses əmələ edirsiniz. Məsələn, bura ola bilər ki, siz massivin mənfi indeksinə baxmaq istəyirsiniz. O halda siz bu mesajı ala bilərsiniz. Ə, çeşə indi baxış hissəsindən yenidən və yarışı başlataq. Mən yarışı başladandan sonra görə bilirik ki, bizim 3 saat vaxtımız getməyə başlayır. Burada məsələlər bölməsi yaranır yenə və orada biz yarışda olan məsələlərə baxa bilərik. Hazırda praktika turunda cəmi 2 ki məsələ var və o məsələlər sadə məsələlərdir ki, siz sistemlə tanış olasınız. 1-ci məsələ A+B məsələsi. Baxa bilirik ki, burada vaxt məhdudiyyəti, yəni zaman limiti 1 saniyədir. O deməkdir ki, bizim kod verilmiş xəritə üçün 1 saniyəyə cavabı tapa bilməlidir. Yaddaş limitimiz isə 256 MB-dır. Növ və fayllar hissəsi çox da önəmli deyil. Ən şəkildə massivi sıralama məsələsi var burada. Və məsələlərin özlərinə baxmaq üçün biz solda A+B məsələsinə gəlirik. Orda məsələnin şərti və həlli var. Məsələnin şərti hissəsinə keçdikdə biz məsələnin şərtini 3 dildə Azərbaycan dilində, ingiliscə dili və və rus dilində yükləyə bilərsiniz. Mən hazırda Azərbaycan dilində şərti yüklüyüb açacağam. Və burada biz məsələnin şərtini açıldıqdan sonra oxuya bilərik. Şərti şərtdən əlavə olaraq burada giriş verilənləri, çıxış verilənləri, məhdudiyyətlər, alt tapşırıqlar və nümunələr var. Alt tapşırıqların məqsədi odur ki, əgər siz məsələni tam həll edə bilmirsiz, amma Onu daha sadə versiyasını həll edə bilirsinizsə, sizə qismən bal həllinizə bal verilir. Bu halda məsələn bu məsələdə biz ümumi məhdudiyyətlərə baxırıq ki, a və b ədədləri 1 və 13 ilə 18 aralığındadır. Alt tapşırıq 1d isə onlar 10 ilə 19 aralığında olurlar. Bu deməkdir ki, ədədlər daha kiçikdir. Yəni bu daha sadə bir məsələ olur adətən. Həmin halda həll etdikdə bizə 40 bal verilir. Əgər sözsə əlavə məhdudiyyət olmayanda, yəni orijinal məhdudiyyətlər olduqda bizə əlavə 60 bal, yəni toplamda 100 bal eldir. Məsələnin şərtinə nəzərlə dikçar. Verilmiş A və B ədədlərinin cəmini hesablayın. Yəni bu məsələ olduğu qədər sadədir. Bizə 2 ədəd verilir və biz onların cəmini tapmalıyıq. Giriş verilənlərində isə yeganə sətirdə 2 ta ədəd verilir. Burada yeganə sətirdə ümumiyyətlə Python istifadəçiləri üçün əhəmiylidir. Çünki input funksiyası bir sətri təqdim edir. Onun haqqında bir azdan daha çox da, danışacağam. Çıxışa isə o ədədlərin cəmini veririk. Biz buradan baxa bilərik ki, nümunələri girişə 3 və 5 veririkdə çıxışa 8 əldədir. Bu məsələni həll etmək üçün ilk öncə siz layihənizi yaradırsınız ya da kod faylı yaradırsınız və məsələn kodunu orada yazırsınız. Məsələn kodunu yazdıqdan sonra məsələnin həll hissəsinə gəlib, biz onu göndərəcəyik. Ee, hazırda mən Visual Studio Code proqramından istifadə eləyərək bu məsələyə belə bir həll yazmışam və bu həlli mən hazırda terminal vasitəsilə e, icra edəcəm. Siz istəsəniz bunu başqa proqramlarda, başqa inteqrasiya olunmuş kod yazma mühitlərində, yəni IDE-lərdə yaza bilərsiniz. Mənən çox istifadə olunan IDE-lərə CodeBlocks, Dev-C++ və Python üçün Python uh, IDLE daxildir. Yəni istifadə etdiyiniz proqram tam olaraq sizdən asılıdır. Mən hazırda bu yazdığım kodu icra edəsəm uh, terminal komandı vasitəsilə və öz proqramımı ə özümdə nümunələrlə yoxlaya bilərəm. Məsələn 3 və 5 daxil etsəm mənə 8 verir. Deməli nümunə üçün düzgündür. Başqa nümunə üçün də yoxlaya bilərəm. 101 və 102 versəm çıxı 203. Düzgün işləyir. Əgər kodumun düzgün işləməyindən əmin olsam, mən həmin həlli burada göndərə bilərəm burada kod faylını göndərmək lazımdır. Yəni browse düyməsinə basdıqdan sonra siz həmin kod faylınızı tapıb göndərməlisiniz. Mən öz kod fayllarımı desktopda azersed cap qovluğunda saxlamışam. Orda mənim C++ ilə olan kod fayлым a.cpp faylıdır. Ana səhifədən sonra burada özü dili C++11 C++ yəni bu özü C++ deməkdir. Ba ora dəyişir. Zə göndərmək üçün sadəcə göndər düyməsini basıram və gözləyirəm. Gözlədikdə sistem bizim həllə kompleksi edir və qiymətləndirir. Və mən bu burdan 40 bal aldım. Əgər bəziləriniz ola biləsən onu artıq görübdür. Biz məsəlinin məhdudiyyətlərini yada salsaq görərdik ki, ordə ədədlər 1 və 13-18 aralığındadır. Amma mənim kodumu əslində baxsaq, mən kodda ədədlərin tipi olaraq int istifadə edirəm. Amma biz belədirsə C++ da int tipi əsasən təxminən 2 * 10^9 aralığında olan ədədlər üçün işləyirlər. Yəni bu ə, halda həlli yazanda bizim alt tapıcı bir işləyir. Çünki ordakı əlavə məhdudiyyətlər bizə icazə verir ki, int istifadə edəyək. Ümumi məhdudiyyətlər üçün həll etmək üçün isə mən long long istifadə edə bilərəm. Long long istifadə etdikdən sonra long long-ların aralığı təxminən 4 * 10^18 olur. Hansite bizə bu məsələdə səhv verir. Həllimi düzəltdikdən sonra mən həllimi yenə göndərə bilərəm sistemə. Kodu yenidən seçirəm və göndərirəm. Sistem onu yenidən kompilyasiyə eləyir, qiymətləndirir və bizə nəticəmizi göstərir. Bu hal indi 100 bal aldım. Burda biz də görə bilərsiniz ki, məsələdə cəhd limiti var. Bu o deməkdir ki, hər məsələyə sizin 30 cəhdiniz olacaq. Sistem o cəhdlərin ən yüksək balını sizin üçün avtomatik seçir. Cəhd sayı 30, mən düşünürəm ki, yetəri qədər böyük ədəddir və 30-dan çox cəhd etməyin, etməməyin səbəbi isə sistemə yük düşməməyidir. Əlavə olaraq biz həllin detallarına burada təfərrüat hissəsində baxa bilərik. Təfərrüat hissəsinə girdikdə Burda bu alt tapşırıq sıfır bal olan əslində nümunələrdir. Onu üstə vursaq görərdik ki, nümunələr ikisində həllimiz düzgün işləyib, amma nümunələr sıfır bal verilir, çünki onların cavabını artıq məsələdə bizə deyilir. Onunla bağlı, məsələn, burda alt tapşırıq bir məsələnin alt tapşırıq biri var. Orda 40 balda 3 test var və mənim həllim 3 üç testin üçündə də işləyibdir. Alt tapşırıq içində isə yenə 3 test var, amma həllim o 3 testin heç birində işləməyib. Və əgər həllin alt tapşırıqdan tam bal alması üçün bütün testləri keçməsi əhəmiyyətlidir. Yəni mənim həllim təsadüf ki burada 1-ci və 3-cü testləri keçsə idi, amma 2-ciyini keçməsə idi, bu alt tapşırıqdan da 0 bal gələrdi. Bu alt tapşırıqlı olan məsələlər üçün keçənlərdir. Amma ola bilər ki, yarışda elə məsələ olsun ki, orada testə görə dəyərləndirilsin. Yəni ola bilər məsələnin ümumi 10 testi olsun. Sə testdən 4-ünə görə yaza bilsənsiz, sizə 40 bal gələcək və sistem sizin ümumi ballarınızın ən böyüyünü avtomatik olaraq seçəcək. İndisə mən məsələni Python-da da həllini göstərmək istəyirəm eyni şəkildə. Python-da mən burada belə bir həll yazmışam. Burada bayaq dediyim kimi belə bir məqam var ki, girişə diqqət etməlisiz. Çünki A və B ədədləri bir sətirdə verilir. Biz bilirik ki, Python-un input funksiyası tam sətiri oxuyur. Yəni biz burada cəmi bir input funksiyası istifadə etməliyik. Inputu input funksiyasında bütün sətiri oxuduqdan sonra biz split metodu ilə A və B ədədlərini ala bilərik. A və B ədədlərinə ayırdıqdan sonra biz o ədədləri oxuya bilirik, amma burada mənim ə, Visual Studio Code-un göstərdiyi kimi A və B ədədləri burada sətirlə. Sətirlər üzərində isə biz toplama əməliyyatı eləyə bilmərik. Ona görə də onları intə çevirməliyik. Yəni tam ədədə. Intə çevirdikdən sonra onları biz topluyuruq və print funksiyası ilə çıxışa veririk. Bir də onda deyim ki, Python-da C++-dan fərqli olaraq ədədlər üçün limit yoxdur. Yəni int dedikdə istənilən böyüklükdə bir ədəd ola bilər. Həllimizi yoxlamaq üçün mən yenə terminaldan istifadə edirəm. 3 və 5 toq detsəm 8 çıxışa verilir. Dədim kimi siz ola bilər bunu Python-un IDLE proqramından istifadə edib yaza bilərsiniz və ya onlayn kompilyatorlarda istifadə edə bilərsiniz. O tamamilə sənası bir şeydir amma sistemə fayl göndərməli olduğunuz üçün həlli göndərməzdən əvvəl hansısa fayla yaddaşa verib göndərməlisiz. İndi Python dilin həllini göndərmək üçün mən yenə brauz eliyib Python kodunu seçəcəm və sistem avtomatik olaraq kodun sonundakı .py extension extension-la anlayaraq dili Python-a dəyişir. Göndərdikdən sonra sistem yenidən həlli kompiyensiya edir, qiymətləndirir və nəticəni göstərir. Bu a+b məsələsi üçün ə, həll idi və bizim burada başqa bir massiv sırala məsələsi də var. Bu məsələnin həllini göstərməyəcəm ki, siz özünüz bunu eləyib praktikada eləyə bilərsiniz və mən ümid edirəm ki, bu məsələni də həll edirsiniz ki, yarışa tam hazır olasınız. Ə, mənim bu gün göstərmək istədiklərim bu qədər idi. Yarış boyu Dədiyim kimi sual-cavab hissəsindən bizimlə əlaqə saxlaya bilərsiniz. Və hamıya bir daha uğurlar arzulayıram. Sağ olun.